Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutma. Ev 2 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Sənədi kupçadı, evin və torpağın qiyməti 85 min manat. İpoteka üçün də yararlıdır. Ev yerləşir Sabunçu rayon Savalan qəsəbəsində, məktəbə və bağçıya yaxın məsafədədir. Yerdən kürsülü və qoşadaşdır. Sağ tərəfdən evin arxasına, sol tərəfdən də zirzəmsinə keçid mümkündür. Qiymət 85 min manat. Real alıcıya endirim mümkündür. Daxil olaq evə. Sağ tərəfdə evin balkonu var. Evin yanında əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır, tavan hündürlüyü çondur. Girişdə sağ tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır, vitraj pəncərədir. Mətbəxdən sonra dəhlizdən sağda bir otaq, dəhlizin sonunda sağda ikinci yataq otağı. Solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə dəhlizdən solda isə qonaq otağı yerləşir. Qonaq otağın ölçüsü 4.50-nin 6-ya inşa olunub. Evin qiyməti 85 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Savalan qəsəbəsinin giriş hissəsində, məktəbə və bağçıya yaxın məsafədə 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənədi kupçadı, evin və torpağın ətrafı tam yaşayışdır. Qiymət 85 min manat. Real alıcıya endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.